xanımlar gözəl olmaq istəyirik. Gözəl yeməkləri bişirməyi də sevirik. Sağlam olub dəblə ayaqlaşmaq istəyirik. Dincəlmək, istirahət önəmli. Təhsil isə bizdə şərtdir. Həyata dair hər şeyin gözləməyin xeyri var, izləməyin xeyri var. Bizi izləyən hər bir kəsi salamlayırıq və xeyri var efirdədir deyirik. Məni hər zaman efir öncəsi hazırlayıb sizin qarşınıza çıxardan Vivian Beauty-dən gözəl qonaqlarınız, gözəl xanımlar var. Bu yaxınlarda Instagram səhifəsində çox gözəl bir məkan çıxdı, Nara Collection. Öncəliklə çalışırıq ki, bizdən narazı getməsinlər. Yeni il yaxınlaşır indi. Bizdə çox özəl endirimlər olacaq. Özəl endirimlərimiz olacaq, özəl kampaniyalarımız olacaq. Xeyri var verilişində Nara Collection-dan çox gözəl bir geyimi biz təqdim edirik. Hal-hazırda buradan çıxıb ziyafətə, hər hansısa bir tədbirə və məncə getməlisən. Gedə bilərəm. İzləməyin xeyri var. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz, əziz xanımlar, bizi izləyən hər bir kəsi salamlayırıq və xeyri var efirdədir deyirik. Bəli, xeyri var da bugün qonaqlı qaralı bir gözəl veriliş sizə təqdim edəcək. Ekran qarşısına yaxın əyləşin. Xanımların, bəli, hər zaman əziyyət çəkdiyi, necə deyim, öz gözəlliklərin qulluğunda dayandıqları üçün üz tutduqları məkanlarla bağlı sizə danışacaq və bu məkanlardan ən sevdiklərimizi bugün biz verilişimizə dəvət etmişik. Məni hər zaman efir öncəsi hazırlayıb sizin qarşınıza çıxardan Vivian Beauty-dən gözəl qonaqlarınız, gözəl xanımlar var. Mən bu qızları o qədər çox istəyirəm. Az bir müddətdə onlar əməkdaşlıq etsək də mən artıq onları öz doğmam kimi bilirəm. Çox gözəl kollektivi olan xanımlar buradadır. Salamlayıram hər birinizi və mən istəyirəm təqdim edim. Ləman xanım, Ləman bizim gözəlimiz, Ləman Hacıyeva Vivian Beauty-nin administratoru, menedjeri, belə deyək də idarəçilik işlərinə baxan bir xanımdır. Nərgiz İbrahimova, çox tanımış insanlar onu artıq tanıyır. Mən adını verilişimizin gedişatı zamanı çəkəcəm. Tanımış məşhurlar hətta bu mərkəzə buyurur. Saç ustasıdır, çox gözəl əl işləri var və siz hal-hazırda ekranda onların hər birisini Instagram səhifələrini görsünüz, daxil olub əl işlərini izləyə bilərsiniz. Mən Vivian Beauty-dən Nəzirini sizə təqdim etmək istəyirəm. Nəzirin Hacıyeva. Yaşı az olsa da, bax, bunların hamısı gənc xanımlardır, az olsa da, amma od parçasıdır. 5 dəqiqənin içərisində çox-çox gözəl make-up-lar sizin üçün təqdim edəcək. Bugün də bizim gözəl bir modelimiz var. Mən istəyirəm modelimizi də Nurşən xanım Quliyeva. Onu da sizə təqdim edim. Və bizim hər zaman xanımlar makyaj, saç, üzümlə önəm verirlər. Amma geyim də çox önəmlidir, çox vacibdir. Və bizim hal-hazırda şəhərimizdə geyim seçmək üçün üz tutduğumuz məkanlar çoxdur. Amma bizim qarşımıza bu yaxınlarda Instagram səhifəsində çox gözəl bir məkan çıxdı, Nara Collection. Və biz dərhal Nara Collection-a müraciət etdik. Bu gözəl geyimlərini bizim modellərimiz üzərində göstərsinlər. Və Nara Collection-ın menedjeri bugün bizim Türkan xanım Cəmalzadə bizim qonağımızdır. Xoş gəlmişsiniz qızlar. Necəsiniz? Bir danışın görək. Çox sağ olun, xoş gördük. Verilişimizi izləyirsiniz mi hərdən birdən? Hərdən vaxtımız olanda. Çalışırız. Siz məncə izləməlisiniz. Çünki mən bir növ bu verilişlərimizdə Vivian Beauty-nin siması kimi çıxıram. Yəni, məndən başqa çox tanımış insanlar var. Nədir Vivian Beauty-nin özəlliyi? Biraz bizə Ləman xanım danışın. Xanımlar bizə əsasən özlərinə əmanət edirlər, gözəlliklərinə əmanət edirlər. Biz də çalışırıq ki, onların qulluğunda dayanaq, necə istəyirlər onları gözəlləşdirək. Yəni, gəlirlər, ora rahatlıq üçün gəlirlər, istirahət etmək üçün gəlirlər, onlara rahatlıq yaradırıq, hər cür şərait yaradırıq ki, onlar gəlib bizdə gözəlləşsinlər. Razı getsinlər. Mən inanmıram ki, oradan narazı getmək mümkün olsun. Çünki inanın ki, burada olmayan ustalar da var, yəni stilistlər də var. Mən onların da ardını qeyd etmək istəyirəm mütləq şəkildə. Mən öz əzizim, mənə hər zaman verilişdə, bax, bugün də mənə makyajım, make-up-ım edən Əfruzə buradan təşəkkürümü bildirəm. Çox gözəl əl işləri var. Həqiqətən insan, bəzən biz make-up üçün müraciət etdiyimiz insanlar bizim üzümüzdə
bir sanki biz öz obrazımızı dəyişirlər. Bəzən narazı qalırıq da bu haldan. Hı-hı. Amma sizin qızlar maşallah hamısı sanki hər yeni gələn bir xanımın üzünü, üz quruluşunu Hı-hı. çox gözəl tanıyırlar və bunun özü böyük bir ustalıq tələb edir. Ona görə təşəkkür edirəm sizə. Və bizim verilişimizin gedişatı zamanı siz Vivian Beauty-nin əlaqə nömrələrini görürsünüz və Instagram səhifəsini görürsünüz və biz bugün verilişimizdə olan işləməyi daha çox sevən, danışmağı istəməyən gözəl xanımlarımız var, hansı ki modelimiz üzərində öz əl işini göstərəcək və mən istəyirəm ki, Türkan xanıma da söz verək. Türkan xanım, xanımlarımız Nara Collection-a nəyə görə seçməlidir? Nədir sizin özəlliyiniz bu barədə danışaq? Bizim əsas özəlliyimiz odur ki, bizdə hər bir geyim var. Həm gündəlik, həm vecerni, həm gecə geyimi, ziyafət geyimləri. Bizdə həm aksesuarlarımız da var özümüzə məxsus. Ayaqqabılar, çantalar və brendlərin lüks kopyaları bizdə. Yəni ki, A-klassları. Bu da yəni şəhərimizin çox az nadir butiklərində var və Nara Collection-da da var. Çox gözəl. Mən qeyd edim ki, bax, hal-hazırda mənim əynimdə gördüyünüz bu gözəl libası da mən Nara Collection-dan götürmüşəm verilişimiz üçün. Ümid edirəm ki, siz də öz seçiminizi etmək üçün dərhal Instagram səhifəsinə daxil olub, oradan gözəl geyim seçimlərinizi edə biləcəksiniz. Və bəzən kaprizli, gəlin etiraf edək ki, xüsusən də siz qeyd elədiniz ki, sizdə çox tanınmış brendlərin belə A-klassları var, lüks kopyaları var belə deyək. Xanımlar çox kaprizli olurlar. Onların bu sualı mən Ləmana da müraciət etmək istəyirəm. Bu xanımların bax bu seçimlərində kaprizlərinin öhdəsinə necə gəlirsiniz? Necə çalışırsınız ki, onlar sizdən razı getsinlər? Yəni, biz öncəliklə çalışırıq ki, bizdən narazı getməsinlər, hansı istəkləri var. Əsas onlar birinci gələndə onların istəklərinə qulaq asırıq, nəyi necə istəyirlər. Bəli. Məsəl üçün, gəlirlər ziyafət, saç, makyaj istəyirlər, necə istəyirlər. Onların istəklərinə uyğun çalışırıq. Onları narazı salmayaq, belə deyim. Aha. Bizim izləyicilərimiz artıq yəqin ki, Instagram səhifəsinə daxil olub və mənə çox maraqlıdır, yəni tanımışların Vivian Beauty-yə axını. Yəni, nədir? Bax, bizim Allah şükür şəhərimizdə estetik mərkəzlərdən tutmuş, gözəllik mərkəzlərinə qədər hər bir məkan çoxdur, boldur. Amma nə vaxt Vivian Beauty-yə gedirsən, qızlar ya model bəzəyirlər, ya düzdür, belə fərdi şəkildə müraciət edən xanımlar da olur. Hı-hı. Amma bizim gözəl ifaçılarımız, çox gözəl ifaçılarımız Samirə xanım, Xatirə xanım, mən adlarını unuda bilərəm, siz deyin, bizim Firiçka, nə vaxt baxırsan Vivian Beauty-dədir. Bəli, bəli, tanımış aparıcılarımız da hətta sizin Vivian Beauty-yə buyurub. Bizim ümumiyyətlə xanımların ən çox tələb etdikləri nə olur? Biz çox xoşlayırıq, biraz belə dəbdəbəli geyinək, daha görünüşümüzdə qabarıq olsun. Siz xanımların, sizin stilistlər, xanımları necə razı salırsınız? Məsəl üçün, bəzən ola bilər ki, hər hansı bir xanım gəlsin adi bir gün üçün ziyafət makyajı istəsin. Onu necə ikna edirsiniz? Türklər demiş ki. İnsanlar hara gedirlərsə, istəyirlər onları güləriz qarşılasınlar. Hı-hı. İsti enerji olsun. Biz də ilk öncə buna fikir veririk. Hı-hı. İnsanları güləriz qarşılayırıq. Sonra istəklərinə qulaq asırıq, necə istəyirlər. Və gerisini isə mən vizajistlərə, stilistlərə buraxıram. Onlar öz işlərini yerinə yetirirlər, o xanımların istəklərinə uyğun. Aha. Bizim qızlarımız deyəsən heç danışmaq istəmirlər. Əllərində hal-hazırda bizim gözəl modelimiz var. Onun üzərində işləyirlər, amma mən istəyirəm onlara da müraciət edeyim. Mikrofonu mən onlara yaxınlaşacağam. Nəzir, necə gedir işdə? Yaxşı. Aha. Xanımın cizgiləri çox gözəldir. Məncə çətin olmaz sizə bunun belə deyək, qabartmaq, üzə çıxartmaq, eləmi? Əlbəttə ki, elədir. Hər bir üzə görə makyaj var. Aha. Yəni, hər makyajı hər üzə eləmək də olmaz. Aha. Təbii ki, xanıma yaraşan bir şey eləyəcək, buyurun biz. Aha. Saçla bağlı istəyirəm, bizim gözəlimiz Nərgiz danışsın. Nərgiz daha çox nə istəyirlər bizim xanımlar? Buruqları görürəm yenə də ona görə. Yəni, ümumiyyətlə, xanımlar buruqları daha çox sevdilər, amma yəni, dəbə uyğun olaraq daha çox sadəliyə doğru gedirlər, sadə saçlar istəyirlər, adətən gəlirlər.
Yəni biz də çalışırıq onlara xidmət göstərəsiz. Çox gözəl. Mənə elə gəlir ki, ən gözəli belə deyək də sadə və gözəl dəbdəbəli görünüşdür, düzmü? Əlbəttə ki, elədir. Siz xanımın üzərində işinizi davam etdirin. Mən istəyirəm söhbətimizi davam edək. Xanımlarımız daha çox endirimlər, kampaniyalar, xüsusi belə deyək də fürsətlərdən istifadə etmək istəyirlər. Sizdə necə, bax, vaxt aşırı olurmu belə pəniralar etsə? Məsəl üçün, bizdə yeni mallar gələndə köhnə kolleksiyalara endirimlərimiz olur. Bayramlara yaxın, yeni il yaxınlaşır indi. Bizdə çox özəl endirimlərimiz olacaq, özəl kampaniyalarımız olacaq. Yəni, bundan məncə xanımlar istifadə eləsinlər. Mən deyərdim ki, Nara Collection-a siz getdiyiniz zaman təpədən dırnağa hər bir şey tapacaqsınız. Bütün aksesuarlar da orada var. Hətta geyiminizə uyğun olan çanta, kəmərlər, mən bayaq orada oldum, çox xoşuma gəldi. Eynəklər, aksesuarlar, bəzək əşyaları, hər bir şey oradan əldə edə bilərsiniz və mən istəyirəm ki, biz hal-hazırda elə danışmışkən Nara Collection-ın bir gözəl libasını, bizim gözəlimiz Həyat buradadır. Lider TV kanalından siz tanıdığınız tezdən oyan verilişin aparıcısı bizim əzizimiz çox gözəl bir Nara Collection geyimini bizə təqdim edəcək. Həyat buyur gəl, xeyri var verilişində Nara Collection-dan çox gözəl bir geyimi biz təqdim edirik. Və Həyat, biz səni model rolunda görməmişdik. Necə hiss edirsən bu gözəl libasda özünü? Dediyiniz kimi, mən həm aparıcılıqla yanaşır, modeli ilə də məşğulam. Nara Collection kimi, Nara xanımın gözəl əlişlər kimi geyimləri nümayiş elətdirirəm. Bu geyimdə özünü necə hiss edirsə? Bu libasda çox gözəl, çox gözəl bir əl işidir, deyərdim sizə. Mən də çox xoşuma gəldi. Çox qeyri-adi bir əl işidir. Göz önündədir, gördüyünüz kimi. Əlbəttə, mən bayaqdan verilişə aparaqır elə fikrim qalıbdır səndə, kənarda dayanmışsan, amma həqiqətən çox zərif görünürsən. Nara Collection-ın təqdim etdiyi çox gözəl tanınmış brendlər var. Yəni, onlar barəsində istəyirəm danışasınız. Buyurun. Məsələn, Louis Vuitton, Gucci, Dior, Dolce & Gabbana bu kimi brendlərin bizdə lüks kopiləri var. Yəni, bu mallar orijinaldan çox az seçilir. Yəni, bizdə elə özəl müştərilərimiz var ki, sırf o mallara görə bizə yaxınlaşırlar ki, o geyimlərə görə yaxınlaşırlar ki, biz çox az fərq istəyirik ki, orijinaldan fərqlənsin. O da Nara Collection-da var. Müzik
gözəl. Mən oldum bugün, yenə də qeyd edirəm. Mən səhər getdim Nara Collection-a, özüm üçün də geyim seçdim, efirdə geymək üçün. Həqiqətən çox orijinal, çox bəyəndim bu geyimi. Hətta Nara Collection, Nara xanım gözəl bir endirim etsə, mən bu geyimi özümə almaq fikrim var. Təşəkkür edirəm. Gözəldir, rəngi də yaraşır. Çox gözəl, həqiqətən maraqlı bir rəngi var. Sənlə eyni rəngdə demək olar. Həyat, sənin makyajını və saç düzümünü Vivienin gözəlləri burada belə deyək də düzəldiblər və çox gözəl sırf geyim üçün. Mən artıq hazır gəlmişəm, hazır. Həm makyajım, həm saçım, həm geyimim. İkinci modelimizi bəzəyirlər. Təşəkkür edirəm xanımlarımıza. Görün, mən hazırda buradan çıxıb ziyafətə, hər hansısa bir tədbirə və məncə getməlisən. Gedə bilərəm. Məncə getməlisən. Bu cür geyimlə çox gözəl, bu cür saçla, bu cür makyajla superdir. Olmuşdu mu Vivienne Beauty-də? Ha, olmamışdım, amma ki, bundan sonra daim mütləq olacağım. Həm Nara Collection-ın, həm Nara Collection-a gedəcəm. Çox gözəl geyimləri var. Bugün gördüm, öz əynimdə də tüklər demişkən dənədim. Çox xoşuma gəldi. Həm də ki, qızlarımız, xanımlarımız. Bəli, məncə get. Mənə elə gəlir ki, Ləma xanım, sizin bütün sizə müraciət edən xanımlar hər birisi gözəldir. Amma həyat kimi gözəl bir xanımı da sizin salonda görmək sizin çox xoş olar. Salonumuzda görməkdən şad olarım. Çox gözəl. Sizin xidmətlərinizdən istəyirəm biraz danışaq. Vivienne Beauty xanımlarınıza başqa hansı xidmətləri göstərir? Bizdə saç, makyaj, əlavə olaraq lazer epilyasiya var. Bir də dırnaq ustamız var. Dırnaqla bağlı. Yəni, bütün demək olar ki, xidmətləri göstərə bilirik. Manikür, pedikür, gel, şlak, qaynaq. Belə öz dırnağa gel, bu kimi xidmətlər göstərə bilirik. Lazer epilyasiyası da var bizdə. Çox gözəl, çox gözəl. Mən qızlara baxmaq istəyirəm. Operatorlarımız bizim xanımlarımızın əl işini göstərsinlər. Demək olar ki... Mən bayaq gedmişəm orada. O qədər pozitiv enerji bəxş etdilər həm xanımlar, həm ümumiyyətlə salonun aurası da. Hətta dözmədim, dedim ki, ayda bu nə pozitiv enerjidir burada. Aurası çox xoşuma gəldi. Qızlar həmən çəkib Instagrama qoydular mı səni? Əslində, imkan olmadı. Vaxt məhdudiyyətinə görə vaxtımız çox az idi. İnşallah bundan sonra çəkərik də qoyarıq da Instagrama. Mütləq, məncə, mən orada saçımı düzəltdiyim zaman, makyajımı düzəltdiyim zaman görürəm ki, ya Ləman, ya digər bir xanım var idi sizdə, o əlində telefonla yaxınlaşır. Yəni, o qədər operativdirlər ki, öz işlərini hər saat, hər gələn bir xanım üzərində bunu edirsiniz. Bu, çox gözəl bir xüsusiyyətdir, mən sizə deyim. Bəzən xanımlarımız seçim etmək üçün dərhal Instagrama üst tuturlar və səhifəyə daxil olan zaman yenilik, dəyişiklik görmək istəyirlər. Bu baxımdan mən həqiqətən sizi təbrik edirəm. Bu işdə çox mükəmməlsiniz. Bütün stilist hər birisi öz işini çox gözəl görür. Bəzən xanımlar öz bədən ölçülərinə uyğun olmayan geyimlər geyinirlər və həmin geyimlər həqiqətən öz görünüşünü itirir. Məsəl üçün, çox gözəl bir geyimdir. Nara Collection öz xidmətinə görə də seçdi. Çünki bizdə mütəxəssis xanımlar var ki, onlar müştərilərimizə köməklik göstərirlər. Çanta seçimində və yaxud da yubka seçirlər, kofta seçə bilmirlər. Ona görə xanımlarımız onlara köməklik göstərir və yaxud da ölçülərinə görə. Yəni, əgər kiçik bir ölçülü paltar həmin xanıma yaxşı yaraşmırsa... Bəli, bəzən bədən ölçülərinə uyğun olmayan geyinirlər. O zaman köməklik göstəririk maksimum dərəcədə və müştərilərimiz məmnun ayrılırlar bizim butikdən. Çox gözəl, şübhəmiz yoxdur. Ona görə bunu qeyd edirəm ki, bayaq mən özüm də bir neçə geyim seçdim və gördüm ki, Türkan xanım çox gözəl səbirlə xidmətində dayandı və həqiqətən mənə lazım olan, mənim üçün gözəl görünəni məsləhət gördü. Təşəkkür edirik sizə. Və mən operatorlarımızdan xahiş edərdim ki, bizim bu qızımız biraz gəzişsin buralarda. Biz geyimin bir ziyarafətini biz biraz da tamaşaçılarımıza çatdıq və qeyd edim ki, dəyərli izləyəcəyimiz növbədə digər geyimlərimiz də olacaq. Odur ki, bizi izləməkdə davam edin. Davam edirik, dəyərli xanımlar. Bəli, mən istəyirəm, bir də yaxınlaşım bizim gözəllərimizə görək nə edirlər burada. Qızlar,
Artıq belə deyək də, toyların mövsümü yaxınlaşır. Sizin də yəqin ki, işiniz çox olacaq. Və istəyirəm ki, biraz ziyafət saç düzümlərindən, ziyafət makyajlarından danışaq. Sizin bayaq eyni sualı Ləman xanıma da, Türkan xanıma da ünvanladım. Sizə də istəyirəm bu sualı verim. Ziyafət geyimləri, ziyafət üslubu tam başqadır da. Bu üslubda bəzən xanımlarımız gündəlik makyajlarında, gündəlik geyimlərində də istifadə edirlər. Bu nə qədər doğrudur? Əlbəttə ki, xanımlar necə rahat hiss edirlər sözlərini, o cürdə yəni geyinməlidirlər. Həm geyim, həm saç, həm makyaj. Biz də onları ziyafətə uyğun olaraq formalaşdırırıq. Xanımlar da gedəndə yəni yetərincə ürəkləri ürəkləncə gedir. Ürəkləncə olur. Bu xanımın saçını niyə yığdınız? Mənə çox maraqlıdır. Yəni saç düzümü etdiyiniz üçün soruşuram. Yəni buruqları var idi. Bu geyimə uyğun seçdiniz yoxsa necə? Yəni biz bizdə müştəri gələn zaman biz ondan ilk öncə nə geyinəcəksən onu sual veririk. İki geyimimiz necə olacaq? Ona uyğun da saç makyajı formalaşır beynimizdə. İşlədiyimiz zamanda bunu Elirsiniz. Mən makyaja baxmaq istəyirəm. Çox gözəl, al-əlvan tonlarda makyaj eləyibdir bizim nəzrinimiz. Nəzrin, necədir vəziyyət? Yaxşı. Yekunlaşdırmırsınız elə, yoxsa? Yox, hələ var. Hələ var. Bizim düşündüyümüz qədər də asan deyil, yəni makyaj eləmək. Nəzrin, hansı üz quruluşlarında daha çətin olur makyaj eləmək? Üzləri yumru xanımlarda biraz çətin olur. Çünki gəlir, deyir, biraz üzümü yığ. Nə qədər yığsaq da, yəni insan yumrudursa, yəni yumrudur. Düzdür, yığılır. Biz korreksiyalar edirik, kontrolama işləmi edirik. Düzdür, yığıldıqca yığılır, amma ki, yəni qədəri var hər şey. Aydındır. Amma görsünüz, istəyirəm sən bir üzünü çevirəsən, bizim akrafalarımız çəkdir. Bu nəzrinin özü də yumru, çox gözəl bir yanaqları olan xanımdır. Amma özünə elə makyaj eləyibdir ki, üzü çox da yumru görmürə. Bəli. Xüsusi sirləri var bunun nəzrin. Əlbəttə ki. Aha, bu sirləri bizə verməzsiniz. Bu iş sirri var. Aha, nə gözəl. Davam eləyək. Ləman xanım, sizin Vivian Beauty-nin xüsusi endirim fürsətləri, xüsusi bir kampaniyalarınız olurmu? Yəni, təqdim elədiyiniz tamaşaçılar bilsin buradan və müraciət edəndə ona uyğun belə deyək şərtlər. Bəli, olur. Hal-hazırda da endirimlər var. Bir aylıq biz aksiya başlatmışıq. Bütün saç, makyaj, dırnaq, lazer, bunlar hamısı endirimdədir. Biz zəng eləyən xanımlar, əlaqə nömrəmizə əlaqə saxlayan xanımların hər birinə də məlumat veririk. Xanımlar həmişə gəlirlər. Biz çalışırıq onları daha da gözəlləşdirək. Yəni, sadə istəyən xanımlar da olur, abartılı makyaj istəyən xanımlar da olur. Ziyafət makyajları ən çox insana çox dəyişdirir. Gündəlik sadə makyajlar o qədər də yox. Çünki həqiqətən əl işləriniz çox gözəldir.
şəxsən çox üstünlük verirəm istifadə olunan məhsullara, kosmetik vasitələrə. Həqiqətən bəzən gedib müəyyən mərkəzlərdə, müəyyən salonlarda çox keyfiyyətsiz və həqiqətən xoşa gəlməz hallarla rastlaşırıq, amma Vivian Beauty-də istifadə olunan bütün kosmetik vasitələr olsun, istər dırnağa qulluq vasitələri olsun, hər birisi çox keyfiyyətli və mən qeyd edim ki, xanımlar, hətta mən hərdən çox gözəl qoxu hiss edirəm də, yəni makyajlar o qədər keyfiyyətlidir ki, biraz istəyərdim ki, bax, bu barədə danışaq. Bəli, məncə də əsas makiyajda əsas odur ki, keyfiyyətli məhsullardan istifadə olunsun. Tək makiyajda deyil, dırnaqda da, saçda da, saça qulluq vasitələrində də. Bunlar hamısı biz çalışırıq ki, keyfiyyətli məhsullardan istifadə edək. Həmçinin biz fikir veririk ki, salonumuz da həmçinin elə olsun, təmiz, təravətli. Bəli. İçəri girəndə xanımların xoşu gəlsin, bir də gəlmək istəsinlər, xoş üzlə qarşılayırıq onları. Çox gözəl, ona heç bir şübhəm yoxdur, çünki mən hər dəfə efir öncəsi, yəni bu bizim üçün çox önəmlidir, bir məsəl üçün efirə çıxan bir adam, yəni həqiqətən çox gözəl əhval-ruhiyyədə çıxmalıdır. Mən həm sizin auranızdan, həm də sizin gözəl əl işinizdən hər zaman məmnun qalıram və efirdə də yəqin ki, tamaşaçılarımız tərəfindən çox xoş qarşılanıram. Yəni, biz daha çox saç düzümləri falan bu barədə danışdıq, amma bir xanımın gözəl görünməsi, daha da gözəlinə gözəl qatması üçün onun saç boyası var, onun saç kəsimləri var. Bu yöndə ustalarınızın işlərindən biraz bizə söhbət açın. Bəli, bizdə saç kəsim xidmətləri də var. Rənglənmə, keratin, botoks, ambre balyaj, bu kimi xidmətlər də var. Ustamız Nərgiz xanım bunları edir. Yəni, kəsimlər istəsəz özündən də soruşarsınız, özü daha ətraflı məlumat verir. Bəli, maraqlı olacaq mənə. Ən son saç kəsimləri, saç düzümləri. Həm koloristimizdə, həm də saç kəsimlərinə baxır xanım. Aha. Əl işləri çox gözəl. Vaxtınız varsa bir neçə sualımız var idi. Hansı rənglər daha çox? Bax, saç rəngləri olsun, istər bu balyaj olsun, istər rəngləmə olsun. Daha çox dəbdəli. Hal-hazırda 2018-ci ilin dəbinə uyğun olaraq xanımlar daha çox tünd rənglərə müraciət edirlər. Açıq saçlı rənglər demək olar ki, dəbdən düşmüş. Söz mənə gəldi yəni. Yəni, o rənglərində bəzi xanımların üz cizgilərinə, rənginə uyğun yaraşanı var, yaraşmayanı var. Amma sadəcə olaraq, xanımlar getdikcə, yəni, hamısı daha natural, təbii, anatom saçlı rənglərinə istifadə edirlər. Kəsimlər də, yəni, ən çox bu aralar uzun kareləri gəlirlər xanımlar kəstirməyə saçlarını. Uzun kare bir neçə il öncə də dərdədir. Demək olar ki, aktuallığını itirmir o saç dizimi. Yenə də, yəni, xanımlar gəlirlər, müraciət edirlər uzun karelərlə bağlı. Yəni, belə. Çox gözəl. Gəlinlərimiz necə? Bax, gəlinlərimiz çox önəmli bir günü üçün müraciət edirlər. Bax, belə mərkəzlərə, belə beauty centerlərə. Gəlinlər, məsəl üçün, toydan öncə oturub fikirləşdilər ki, mən bu obrazı istəyirəm. Amma bəlkə də ona yaraşmır. Yəni ki, gəlinlərimiz də gəlində hələ ki, narazı gedən olmayıb. Yəni, bizə deyən olmayıb ən azından. Yəni, xanımlarla da məsləhətləşirik, yəni onların dediyi də olur, bizim dediyimiz də olur. Ortaq bir məxrəcə gəlirik, hər iki tərəfin razı qalacağı bir şəkildə işimizi görürük.
hər gün minlərlə ailənin güvənərək seçdiyi Salam Su bu gün Azərbaycanın su sektorunda lider və etibarlı su markasıdır. Salam Su brendi yüksək standartlara uyğun olaraq öz servisini sizə təklif edir. 19 litrli qablaşdırılmış su satışında öz prinsiplərimizə uyğun keyfiyyətli su istehsal etməklə müştərilərimizin etibarını və inamını qazanırıq. Salam suların mənbəyi Xaçmaz rayonunun Şollar kəndinin saf, təmiz bulaqlarından ən gigiyenik şəraitdə gətirilir. Qablaşdırılan təbii su öz təravətini və faydalı mineral tərkibini qoruyub saxlayır. Çalışın, həyatınızda su kimi təmiz olsun, xüsusən də salam su. Çünki salam su sağlamlıq deməkdir. Su hər şeyi həll edir. İnsan sağlamlığında, qidalanmasında böyük rol oynayır. Həyatınız su kimi təmiz olsun. Salam su buyurun. Salam su, təbiətdən gələn dad. Unudulmaz istirahət arzusundasınızsa, seçiminiz Kafe Park olsun. Daima yenilənən Kafe Park sizə həm keyfiyyət, həm də xoş istirahət vəd edir. Ən önəmli günlərinizi, tədbirlərinizi keçirməyi Kafe Park öz üzərinə götürür. Sizi və qonaqlarınızı Kafe Parkda rahat və xoş istirahət gözləyir. Şef aşbazların xüsusi üsulla hazırlanan ən dadlı təamları Kafe Parkda. Milli Avropa və Türk yeməklərindən ibarət menyu isə söz ola bilməz. Kafe Parkın rahat, geniş, ümumi və ailəvi zalında istirahət etməkdən zövq alacaqsınız. Yox, əgər daha sakit və qapalı məkanda sevdiklərinizin əhatəsində istirahəti düşünürsünüzsə, bunun üçün geniş və rahat VIP kabinetlərdə həm dadlı yeməkləri dadın, həmçinin bol əyləncə yaşayın. Xoş əhval ruhiyyə ilə əsil istirahət əlbəttə ki, Kafe Parkdadır. Kafe Park, xidmət bizim işimizdir. Biz hər şeyin ən yaxşısını öz övladlarımız üçün eləyirik. Onun üçün Nağıl S uşaq bağçasını seçmişik. Çünki bizim uşaqlarımız ən yaxşısına layiqdir. Burada yüksək səviyyəli personal ilk addımdan insana güvən verir. Burada gündə 4 dəfə keyfiyyətli məhsullarla qidalanma və ən vacibi də təmiz su verilir. Hər gün həkim müayinəsi olur. Uşaqlarımızı rahat məktəbə yola salacağıq. Çünki indidən riyaziyyat, ətraf mühitlə tanışlıq, məntiq, rus dili, ingilis dili öyrədilir. Onlar burada musiqi, rəqs, rəsim, gimnastika ilə məşğul olurlar. Hətta fortepiano dərsləri keçirilir. Onlar həm də xüsusi ayrılmış sahədə müxtəlif oyunlar oynayır. Şəxsi avtobusla ekskursiyalara gedirlər. Bu da onların dünya görüşlərini artırır. Bağçamız ad günlərinin təşkilini elə yaxşı eləyirlər ki, bəlkə də bizdən yaxşı. Həm də bütün bunları onlayn kamera görüntüləri ilə izləməyimiz bizi çox rahatlaşdırır. Nağıl S-i seçdiyimizə görə övladım və mən çox xoşbəxtim. Təşəkkürlər. Bəli, dəyərli izləyicilərimiz, saç makyajımız artıq hazır olur, amma bizim həyat qızımız növbəti Nara Collection-dan olan gözəl bir geyimi təqdim edəcək. Buyur, həyat, gəl görək səni. Gözəl. Bu hansı brendə aiddir? Hermes. Aha, Hermes brendinə aid olan gözəl bir geyimdir. Və qeyd edeyim ki, son illər qısa geyimlər daha çox aktualdır, eləmi? Xüsusən də bax, belə atlas materialda olan geyimlər daha çox aktualdır. Buyurun, Türkan xanım, məlumat verin bizə. Bu geyimlərin başqa brendlərə də aid olanları, səhv eləmirəm, sizə var. Bəli, Louis Vuitton'un var. Sonra Dolce Gabbana'nın var. Bu geyim Hermes brendinə aiddir. Atlas materialındandır. Yəni, belə qısa mini bir dondu. Çox gözəl həyat. Həyata çox gözəl yaraşdı. Həyata çox gözəl yaraşdı. Təşəkkür edirik. Bu sizin gözəl geyimlərinizdir ki, doğrudan da. Mikrofonu danışaq gözəlim. Buyur. Mən orada əynimi giyirəm. Geyim otağında da baxıram ki, bir-birindən gözəl geyimlərdir. Fikirləşirəm, hansını geyim, bunu geyim, onu geyim, bunu geyim. Bizim baxdığımız məhdud olduğu bəli, üçün hələ az geyimlər. Məhdud olduğu üçün mən artıq birini seçdim və gəldim. Dedim ki, mən artıq bunu geyinəcəm. Çox da xoşuma gəldi, çox gözəldir. Məncə xanımlara tövsiyə eləmək lazım ki, Nara Collection-a getsinlər. Hər cür, seçim etsinlər. Hər xanımın zövqünə uyğun geyim var. Buyurub gedə bilərsiniz əziz xanımlar. Çox gözəl. Mən istəyirəm operatorlarımız bizim gözəl həyatımızı yenə çəksinlər və geyimi göstərsin, təqdim etsin xanımlarımıza.
Əziz xanımlar, bəli, biz yekunlaşdırdıq makyajımızı, saç düzümümüzü. İstəyirəm ki, bu gözəl xanımı da biz təqdim edək. Buyurun, zəhmət olmasa, keçin bura. Və bu gözəl geyim də Türkan xanım sizin butika məxsusdur. Dolce & Gabbana çox gözəl. İstəyirəm bir hərəkət eləyəsiniz. Nurşan xanım, sizi görsünlər izləyicilərimiz geyiminizin gözəlliyini, zərafətini. Və təbii ki, bu geyimə gözəllik qatan, zərafət qatan bizim qızıl əlli gözəllərimiz Nəzrin və Nərgiz. Təşəkkür edirik sizə. Çox təşəkkür edirik. Çox gözəl makyaj və saç düzümü etdiniz geyimə görə. Nurşan, özünün rəyincə oldu. Buyur, fikirlərin bildir. Nəhayət ki, mən də izlədim özümü. Bəli, çox bəyəndim. İstər saç düzümüm olsun, istər make-up olsun. Yəni, çox bəyəndim. Çox gözəl. Müraciət eləməyə dəyər, hamını çağırıram Viviyaniyə. Çox gözəl. Mən deyim ki, Nurşan özü də çox gözəl bir xanımdır. Və istəyirəm, Nurşan, biz növbəti geyimi də təqdim edək. Siz biraz göstərin tamaşaçılarımıza geyimi. Növbəti geyimi də təqdim edək və tamaşaçılarımızla demək olar ki, sona yaxınlaşmışıq. Bəli, siz geyinin növbəti geyimi təqdim edin və qızlar, mən sizə təşəkkür edirəm. Həqiqətən çox gözəl bir makyaj elədiniz. Və axır ki, bayaqdan işləyirlər, bunların üzünü görə bilmirik. Bax, bu gözəl xanım Nəzrindir, bu da Nərgizdir. Nərgiz, necə oldu xanım üzərində işləməyiniz? Belə çətin olmadı ki, üz cizgiləri falan sizə? Yox, xanımın üz cizgiləri çox qəşəkdir, incə cizgilərə sahibdir. Onu yüngül fresh tonlarda makyaj elədi. Paltarına uyğun. Bu yaxınlarda Fira xanımın bir dənə paylaşımını görmüşdüm. Yazmışdı ki, əz xanımlar gedib dodağınızı müəyyən vasitələrlə böyütməyin. Nəzrin xanım make-up-la bunu da bacarsınız. Bəli, ondan sonra Rahidə xanım gəlib, Rahidə baxışı var. Deyir, Fira, deyir, o böyütmüsən, deyir, ondan məhədə elə. Çox gözəl. Həqiqətən təşəkkür edirik qızlar sizə. Ləman xanım, sizə də minnətdarıq ki, bu gözəl xanımları bizim studiyamıza gətirmişsiniz. Biz indi Nara Collection-ı təqdim etdik. Gözəl bir növbəti geyimi sizə təqdim edirik. Çox gözəl bir, bu da çox gözəl geyimdir. Əsil, nə geyimidir bu? Bax, hara geyinə bilər xanım bunu? İstəyirəm məlumat verəsiniz. Bu geyimi ad günlərinə, rəfiqələrinə, nişanına və yaxud da bir dəvətə, yəni qiymək olar. Çox gözəl, təşəkkür edirik sizə, minnətdarıq və buradan həqiqətən də bütün qonaqlarımıza təşəkkür edirəm ki, bugün gəldilər, bizim gözəl xanımlarımıza, izləyicilərimizə biraz da gözəllik bəxş etdilər. Ləman xanım, son olaraq Vivian Beauty adına sizdən söz istəyirik, buyurun. Son olaraq demək istəyirəm ki, xanımları dəvət edirəm salonumuza, gəlin burada gözəlləşin, rahatlıq tapın, güləriz tapın. Çox gözəl, həm də əl işləri sizə təqdim etsinlər, bizim gözəlləmiz. Təşəkkür edirik və Nara Collection-a da, xüsusən də Nara xanıma, sizə də təşəkkür edirik. Bütün xanımlara bugün bizə gəlib, əziyyət çəkin xanımlara minnətdarıq və dəyərli izləyicilərimiz. Hər birinizə bugünlük sağ olun deyirik. Görüşənə dək, hələlik. Biz xanımlar gözəl olmaq istəyirik. Gözəl yeməkləri bişirməyi də sevirik. Sağlam olub, dəblə ayaqlaşmaq istəyirik. Dincəlmək, istirahət önəmli. Təhsil isə bizdə şərtdir. Həyata dair hər şeyin gözləməyin xeyri var. İzləməyin xeyri var.